Ağcabəllidə bıçaqlanma hadisəsi baş verib. Hadisə sentyabrın 13-də saat 19:45 radələrində Ağcabəlli rayonunda yerləşən Buğam evinin həyətindəki parkda olub. Belə ki, Ağcabəlli rayon sakini 1994-cü il təvəllüdlü Namazova Pərvin Mehman qızı, həyat yoldaşı Yevlax rayon sakini 1986-cı il təvəllüdlü Bayramov Pərviz Teymiroğlu tərəfindən bıçaqlanıb. Hadisə şəxsi münasibət zəminində baş verdiyi iddia edilir. Hadisə şahidləri bildiriblər ki, Bayramov Pərviz Teymiroğlu Namazova Pərvin Mehman qızının kürək və sol nahiyəsinə bıçaqla 3 dəfə zərbə vurub. Yaralını rayon mərkəzi xəstəxanasına çatdıraraq həyatını xilas etmək mümkün olub. Günə mən yoldaşla orada oturmuşdum, qadın burada oturmuşdu. Sonra bir oğlan gəldi oradan, cavan oğlan, gəldi oturdu burada, cibindən telefon çağırdı. Telefon çağırdı, qadını çağırdı, nə olsa telefona baxanda, bu ev bıçağı ilə çağırdı, qadını vurdu bıçağına. Bıçaq çaldı, 2-3 dənə bıçaq çaldı, neçəsi dəydiyini bilmədim. Qadın getdi, yıxıldı, orada yoldaşlardan biri. Qadını tutdular, şeylədilər, əlini üzrün yıldılar, əmbanı, sonra skoryadan yerədik, gəldilər, apardılar. Polis gəldi, oğlanı apardı, skorupoma işte şey yapardı, qız apardı. Xəstəxananın cərrahiyyə şöbəsinin müdürü Toktibəyə bildirdi ki, kürək nahiyyəsindəki yaraların daxilə keçmədiyi aşkar edildi. Yaralının vəziyyəti qənaətbəxşdir. 13 sentyabr 2018-ci tarixdə Ağcabədi rayon mərkəzi xəstəxananın cərrahiyyə şöbəsinə Ağcabədi rayon sakini Novruzova Pərvin Mehman qızı bıçaq xəsarətləri ilə şöbəyə qəbul edilmişdir. Yaralar təftiş olundu. Yaranın daxilə, kürək nahiyəsində olan yaraların daxilə keçməməsi aşkar edildi. Hal-hazırda müalicəsi davam etdirilir şöbədə vəziyyəti qənaətbəxşdir. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində araşdırma aparılır.